İsrail'in müdafiə naziri Yoav Galant raket hücumuna cevab olarak tezliklə İrana zərbə endiriləcəyini vəd edib. The Times of Israel nazirin sözlərindən sitat gətirib. Bu barədə nazir Qəzza zolağında saxlanılan girovların bir qrup qohumu ilə görüşdə deyib. Bu, dəqiq və ölümcül cevab olacaq. Nazir əlavə edib. Qeyd edək ki, Birləşmiş Ştatlar Prezidenti Joe Biden administrasiyası İsraildən İranın son raket hücumlarına cevab olaraq ölkənin nüvə və neft obyektlərinə hücum etməyəcəyinə dair zəmanət alıb. Bildirilib ki, İsrailin keçmişdə bu cür təminatlara əməl etməsi mübahisəli olub və çox vaxt ölkənin daxili siyasi vəziyyətindən asılı olub. Son nümunə İsrailin sentyabrda Livanda müvəqqəti ateşkəs üçün Birləşmiş Ştatlar Fransa təşəbbüsünü dəstəkləmək vəd idi. Lakin bu vədlərdən iki gün sonra İsrail Hizbullah lideri Həsən Nəsrullahı öldürən böyük hava hücumu təşkil edib. Oktyabrın 14-də Washington Post qəzeti yazıb ki, İsrailin baş naziri Benjamin Netanyahu Birləşmiş Ştatlar prezidenti Joe Biden administrasiyasına İsrailin İrandakı nüvə və ya neft obyektlərinə deyil, hərbi obyektlərə zərbə endirmək niyyəti barədə danışıb.